Çinli elm adamları ölümcül koronavirusu ölkə hakimiyyətinin bu məlumatı Ümumdünya Səhiyyə Təşkilatına bildirməsindən 2 həftə əvvəl müəyyən ediblər. Bu barədə Amerika Birləşmiş Ştatları Səhiyyə Nazirliyinin məlumatında deyilir. Çinli tədqiqatçı 28 dekabr 2019-cu ildə SARS-CoV-2 strukturunun demək olar ki tam ardıcıllığını verilənlər bazasına yükləyib. Bu bazanın Amerika Birləşmiş Ştatları hökuməti tərəfindən idarə olunduğu məlum olub. Ekspertlərin fikrincə bu 2 həftə COVID-19 pandemiyası yasna qarşı mübarizədə mühüm rol oynaya bilərdi. Təkcə virusun necə yayıldığını müəyyən etməyə deyil, həm də vaksinlərin və qoruyucu vasitələrin vaxtında hazırlanmasına kömək ola bilərdi. Bu, Çin hökumətinin yaydığı məlumatların düzgünlüyünə dair nə qədər ehtiyatlı yanaşmalı olduğumuzu vurğuluyor, deyə Fred Hutchinson Xərçəng Araştırma Mərkəzinin virusoloqu Chessey Bloom bildirib. Nəşriyatda qeyd olunub ki, o vaxt Çin səlahiyyətləri Uhandakı epidemiyanı mənşəyi naməlum viruslu pnevmoniya kimi qələmə verir və onun yarandığı toptan satış dəniz məhsulları bazarını məhz həmin vaxt bağlamamışdı.